Əziz futbol sevərlər, Zaqatalada qonağımız isə futbol mütəxəssisi Şaban Şirdanovdur. Şaban mənim salam. Salam, hoş gördük. Şaban Buyurun. Şirdanovu, Şaban Şirdanov edən 3 əsas şey nədir? Hayatta önem verdiğim üç esas keyfiyet, adaletli olmak, dürüst olmak ve sade olmak. Adaletli olmak, yani başkalarının görebileceği işi, yani başkaları benden o işi yaxşı görebilecekse, o işi görmemek, daha yaxşı özüm görebileceğim işte olmak. Bu adaletli bir təsəvvür eləyir. Sadəlik, hətta düşmənə də həqiqəti söyləmək. Dürüst olmaq, hətta əhəmiyyətsiz məsələlərdə də yalan danışmamaq. 1982-ci ildə Bədən Tərbiyəsi İnstitutunu fərqlənmə ilə bitirmişsiniz. Bəli. Ali təhsil aldığınız illərdə tərkibində İqor Panamarevun da oynadığı Azərbaycan SSR-nin tələbələrinin ibarət idman komandasında oynamışsınız. O illər xatirinizdə necə qaldı? Ümumiyyətlə, futbola gəlişim çox qeyri-adi olub. Ümumiyyətlə, uşaq futbolunu keçməmişəm. Yəni, futbola hədsiz, yəni özümün marağı nəticəsində, həvəsi nəticəsində 16 yaşındaykən məktəblərin yığma komandasına cəlb olundum. Bu, məndən ötürü doğrudan gözlənilməzdi. Yəni, öz rayonda haqqımda eşitmişlər. Yəni, bunun da səbəbi gündə 6-7 saat futbol oynamaq idi. Bu və rayon çempionatında iştirak eləmişdim. Oradan diqqəti cəlb eləmişdim. Asəf Namazov. Həmin futbolçu tanışdı. Onun qardaşı Asif Namazov. Məktəblərdən ibarət yığma komandanın baş məşqçisi idi 76-cı ildə. Həmin komandaya təlim məşq toplanışına cəlb olundum və həmin komanda ilə birlikdə heyətində Panamaryov, Mikhailevski, Çeremisov, Qəhrəman Əliyev. Həmin futbolçularla birlikdə məktəblərin deməli 16 Azərbaycan məktəblərindən ibarət yığma komandasının heyətində San Peterburqda beynəlxalq turnirdə iştirak eləmişəm. 1981-ci ildə Zaqatalaya qayıdaraq bir müddət əvvəl dağılmış rayonun Daşqın futbol komandasını yenidən bərpa etdiniz. Bu proses necə reallaşdı? Həmin müddətdə komanda yox idi. Və mən də ali təhsil olaraq gəlmişdim və belə bir köhnə futbolçuları həmin müddətdə rayonda az çox futbol oynamaq imkanı olan futbolçuları ətrafıma yığıb belə bir təkliflə çıxdım və belə bir komandanı formalaşdırdıq. 1993-cü ildə Sumqayıtın Xəzər komandasını uduzdunuz. Yadımdadır. Daşqın klubu yarı finala çıxa bilmədi məğlubiyyətdən sonra. O məğlubiyyəti necə şərh edərdiniz? Çox üzülmüşdünüz həmin an. Və həmin oyunu biz udası olsaq, növbəti Ağdamlı oyunun nəticəsindən asılı olmayaraq biz artıq yarım finala vəsiqə alırdıq. Və təbii ki, məğlubiyyət həmin vaxt ki, deyək ki, şuur səviyyəmə görə məni xeyli üzmüşdü. 1991-ci ildə Azərbaycanda ilk dəfə rayon kəndləri arasında bütün mövsümü əhatə edən dairəvi, iki dövrəli futbol çempionatı keçirmişsiniz. Necə oldu bu düşüncəyə gəldiniz və çempionatı keçirməyə necə qərar verdiniz? Futbolla yaşayırdıq. Amma 95-ci ildə komanda dağılandan sonra artıq yəni o qədər də rayonda artıq komanda formalaşdırmaq mümkün deyil. Hadisələr elə vəziyyət elə idi, komanda formalaşdırmaq çətin idi. Amma bayaq dediyin kimi Zaqatalada futbola olan maraq, həvəs doğrudan da iki dövrəli rayon çempionatı keçirmək böyük problemlərlə üzləşən bir məsələ idi. Amma o vaxtı bəzi dostlarımız vardı ki, bəzilərinin adlarını çəkə bilərəm, o vaxtların prokuroru işləyirdi, Abdullah Yusifov. Və bu kimi başqa adamlar vardı ki, futbolu həddindən artıq maraqları vardı. O adamları da müəyyən qədər işə cəlb eləməklə ki, yəni belə bir layihəni biz həyata keçirə bilərik. Çətin layihə idi, amma burada bir nəfərin adını çəkmək istəyirəm ki, o layihənin həyata keçirilməsində haradasa mətbuat xidmətinin rəhbəri kimi Samir Balaşlı bir vaxt futbol polisi də işləyib. O da mənə yaxından kömək elədi və biz belə bir layihəni doğrudan da həyata keçirə bildik. Sonradan maliyyə problemləri ilə əlaqəli olaraq Daşqın klubu dağıldı. Və siz 1995-2000-ci illərdə Qalaz üzündəki stadionda uşaq qrupları yaratdınız və turnirlər təşkil etməyə başladınız. Əgər komanda yoxdursa və futbol ölməməli idi bu baxımdan, mümkün olan vasitələrdən istifadə edərək, yəni mikro turnirlər bu şəkildə, yəni biz futbolu yaşatmağa çalışdıq və işimizi belə davam elətdiririk.
uşaq qrupları və belki mini futbol yarışları şəklində. Daşqın Zaqatala, Simurq yoxsa Zaqatala? Daşqın Zaqatala. Qurban Qurbanov yoxsa Musa Qurbanov? Musa Qurbanov. 4-4-2, 4-5-1 yoxsa 3-5-2? 4-2-3-1. Uşaq futbolunda çalışmaq yoxsa Azərbaycanda hansısa bir klubda baş məhçi kimi işləmək? Baş məhçi işləmək başqa özəlliklər tələb eləyir. Yəni onu da özündə onu özündə güc hesab hiss eləyirəm. Amma uşaq futbolu bu gün o qədər bərbad vəziyyətdədir ki, bu gün daha çox uşaq futbolunda daha çox bir iş görə bilərəm düşüncəsi var. Çünki eyni zamanda böyük futbolda yetərincə bizim artıq indi yeni nəsil cavan məşqçilərimiz yetişir. Daha çox uşaq futbolundan üstünlük verərdim. Məşqçi Şaban yoxsa futbolçu Şaban? Futbolçu Şaban. Maxara yoxsa Sülhülü? Maxara. 2001-ci ildə Başqala futbol klubunu təsis etdiniz. Şəxsi səyləriniz və bəzi iş adamlarının yardımı ilə. Başqala 2001 və 2007-ci illərdə futbol üzrə Azərbaycan çempionatının Həvəskarlar Liqasında iştirak etdi. Bəs sonradan klub niyə fəaliyyətini dayandırdı? O vaxt komandanı yarışlara çıxarmaq çox çətin idi. Bir il biz yarışda iştirak elədik, bəzi imkanlı adamların köməyi ilə. Sonra artıq bu prosesin özünü doğrultmadığını gördüm və ona görə də biz yarışda iştirak edə bilmədik. Sırf maliyyə məsələlərini görəm. 2010-cu ilin aprel ayı sizə nəyəsə xatırlatmır Şaban Əli? İnsanların həyatında elə anlar olur ki, onlar unudulmur. Səhv eləmirəmsə, Tovuzla əvəzəci heyətlərin oyunda keçirilmiş yəni episod yada düşdü. 92-ci dəqiqədə elə oldu ki, yəni gol vurmuşdum, yəqin ki, bunu nəzərə tutursam. Oyuna əvvəldən çıxmışdım. Hətta Qurban Qurbanov sonra əlaqə saxladı, Şaban mənim. Əvvəldən oyuna çıxmışsan, 92-ci dəqiqədə gol vurmuşsan, bu nə deməkdir? Yəni 90 dəqiqə oynayandan sonra 92 dəqiqədə gol vurmuş. Yəni belə alındı. Həmin vaxtda rayonda futbolçu qıtlığı vardı. Amma deyim ki, bayaq da sual verdiniz ki, yəni futbolçuluğa daha çox üstünlük verdiyim üçün içimdə hələ də oynamaq eşqi vardı. Amma belə bir şey var. Utanmasan, oynamağın da var ki, bu sual mənə təbii ki, həmişə narahat edirdi o vaxtı. Amma görəndə ki, meydançada 11-likdə ən zəifi döyüləm və çıxıb komandaya nəsə kömək eləyə bilərəm. Neçə yaşınız var? Oyuna çıxmışdım. 50-ci yaşdaydım həmin vaxtı. Və hətta maraqlı bir episod, 92-ci dəqiqə gedir, oyunun hakimi Gəncəli Samir familiyasının yazından çıxıb. O oyunu hakimliyə edirdi. Ona kimdə bir-iki episodum olmuşdu. Saatına baxdı, dedi, Şaban məlim. Bir dənə qol vur, dedi, oyunu yekunlaşdırım. Həmin anda cərimə zərbəsi təyin olundu. Məhəmməd Babazadə adı bir futbolçumuz vardı. O həmin episoda görə futbolçu indi də mənim yadımdadır. Mərkəz xəttdən cərimə meydançasına ötürmə elədi. Və topa cərimə meydançasının xəttinin üstündən mən tullandım və qapçı çıxdı topa. Və qapçı mənlə mübarizədə bilmirəm. Həmin anda içimdən belə bir keçdi ki, mən bu mübarizəmi udmalıyam. Qol vuracağım, vurmayacağım. Ən azından qapçı ilə mübarizəmi udmaq həvəsi ilə tullandım və mübarizəmi uddum. Bir də futbolçuların birisi qışqırdı, qol. Mən topu görmədim. Onun qol səsində çöndüm, qapçını gördüm. Yəni artıq mən qalib idim, qapçını udmuşdum. Yəni həmin anda qapçını udmuşdum. Şaban müəllim, bu hadisə ən yaşlı qol müəllifi kimi Azərbaycan futbolunun tarixinə düşməyinizlə nəticələndi. Sadəcə bir insanın potensialının nümayişi baxımından əhəmiyyət kəsb edə bilər. Amma deyim ki, onu mən eləmişəm. Bayaq sual verdim, mən də dedim, hətta mən bu gün zaman-zaman, bu gün də futbol oynamaq imkanı olarsa oynayardım mı? Sualına içimdən müsbət cavablar da alıram ki, niyə də yox. Simurq və Zaqatala klublarında bir müddət də olsa baş məhçi kimi çalışdınız. Sonradan nə baş verdi ki, bu klublardan ayrılmaq qərarına gəldiniz? AFFA-nın təşkil etdiyi maarifləndirmə kurslarında iştirak edirdim. B
ve A lisenziyalarını okumuşam, A lisenziyalı metçiyem. Həmin vaxtı A lisenziya kurslarını Nikolay Adam keçirirdi, Alman mütəxəssis. Mütəxəssis kimi diqqətim cəlb edən mütəxəssis idi. Və ona milli komanda təkib olundu və hiss eləmiş kimi onun da mənə simpatiyası var və dəvət elədi ki, gəl birlikdə milli komandada işləyək. Və həmin vaxtı Aslan Kərimovla və mən birlikdə, Nikolay Adamla birlikdə 15 və 16 yaşlıların yığma komandalarında, yəni köməkçi, məşqçi işlədiyim üçün Simurq'dan ayrılası oldum. Zaqatala klubu yaradılanda, yəni Musa Qurbanov bilirsiniz ki, həm futbolçum olub, həm də yaxın dostum olub, indi dostumdur. Klubun rəhbəri təyin olundu və təklif olundu ki, klubda baş məşqçi işləyim. Təbii ki, şəxsi münasibətimiz işə başlamaq üçün müəyyən bir təkan verirdi. İşə başladıq, yəni qarşı yerə bir məqsədlər qoyulmamışdı. Musa Qurbanov görəndə ki, artıq Premier Liqaya komanda buraxılmır. Qərar alındı ki, sırf yerli futbolçulardan ibarət komanda yarışda iştirak eləsin. Və biz həmin komanda ilə yarışa başladıq. Amma xatırlıysa, həmin ili Premier Liqada 10 komanda 8 komandaya indi və o iki komandanın futbolçuları digər komandalara paylaşaraq o komandaları xeyli gücləndirdi. Və biz bu dəyişikliyə hazır deyildik. Bütün hallarda biz komanda çempionatda yaxşı çıxış eləmək istəyirdik. Amma həmin anda digər komandaların ustalıq səviyyəsi bizi üstələyirdi. Baxmayaraq ki, mübarizə baxımından yəni onların geri qalmırdıq. Oynadığımız 4 oyunda hətta deyərdim ki, heç bir komandadan oyun baxımından da hətta geri qalmırdıq. Ancaq ustalıq baxımından nəticə verə bilmədik. Bütün 4 oyunu uduzduğumuz üçün özüm Musa Qurbanova təklif elədim ki, ola bilsin komandaya yeni bir nəfəs lazımdır. Hazırda Azərbaycanda tanınmış bir sıra futbolçuların və məhcilərin ilk məhcilərindən biri siz olmuşsunuz. Bunlara misal olaraq Qurban Qurbanovu, Musa Qurbanovu, Tural İskəndərovun adını çəkmək olar. Sizcə yaxın illərdə Zaqatala'dan, millidə oynayacaq futbolçular görə bilərik? Hazırda uşaq futbolunda olan problemlərin bəhrəsi olaraq dırnaq arası. İndi bu yaxında artıq elə bir futbolçu görünmür ki, yəni Premier Liqada, yəni Zaqatala olub Premier Liqada yəni çıxış edə bilsin. Qarabağ klubunun baş məşqçisi işləmiş Qurban Qurbanovun ilk məşqçisi siz olmuşsunuz. Qurban Qurbanovla əlaqəniz var? Qurban Qurbanov sadəcə futbolçum yox, həm də yaxın dostlarımdandır, əlaqəmiz var. Sizcə Zaqatala futbolunun gəlmiş keçmiş ən yaxşı 3 futbolçusu kimdir? Musa Qurbanov, Qurban Qurbanov. Üçüncüsü də Qurbanovdur. Vagif Qurbanov. Bəs Azərbaycanda sizin fikrinizdə ən yaxşı gəlmiş keçmiş 3 futbolçu kim olur? Birinci ağlımıza gələn Banşevski olur. Son dövr futbolçulardan götürəsə, futbola münasibəti baxımından Rəşad Sadıqovu mən qeyd eləməyə bilmirəm. Yəni o müstəqillik dövründə Rəşadı hardasa Qurbanla müqayisə edə bilərəm. Üçüncü çox xoşladığım bir futbolçu var. Həm də oyun stili xoşuma gəlir, Mahmud Qurbanov. Azərbaycan millisinin son oyunlarını izlədiniz, Şaban abi. İzlədim. 3 oyunda 3 məğlubiyyət. Sizcə millidə nə çatışmır? Vəziyyət bir kəlmə ilə desək, çox acınacaqlıdır. O baxımdan ki, bu gün Azərbaycan millisi ola bilsin ki, bütün dünya komandaları içərisində ortaya primitiv futbol qoymaq ilə diqqəti cəlb eləyir. Ən ağırlı yeri budur. Uduzmaq mümkündür. Futbolu oynayaraq uduzmağı qabul eləmək olur. Amma ancaq uduzmamanın xətirinə oynayıb uduzmağı qabul eləmək çox çətindir. Bir gün Azərbaycan belə bir xət götürüb ki, uduzsaq da az hesablı top fərqindən uduzaq ki, o qədər də qınaq obyekti olmayaq. Sanki, elə bil ki, bir məzlum, bir yazıq obrazı yaradıb başqalarının bizə yazığı gəlsin, bunu qabul eləmək məndən ötürü çox çətindir. Yenə deyirəm, başqa komandalar hətta 8-0-da uduzurlar, amma oyunu uduzurlar. Ümumiyyətlə, futbolumuzu inkişaf etdirmək üçün 3 əsas şərt nədir sizcə? Futbol sevgisi, deyilirik futbolu sevmək lazımdır. Bu, böyük futbolda da, uşaq futbolunda da, yəni təmənnasız, yəni futbol birinci həyatı tələbatı çevrilməlidir ki, sən futbolsuz yaşaya bilməyəcək. Yəni necə ki, insan ac olanda yeməyib dura bilmədiyi kimi,
futbolsuz yaşayabilmeyecek kadar futbola yanaşma olmalıydı. Futbola peşe geleceksen yanaşmak lazım. Yani futbol senin işin olmalıydı. Ama mütlak ve mütlak futbola vicdanlı yanaşmak lazımdı. Böyle değil. Futbol sevgisi, peşekarlık ve vicdanlı yanaşma. Zakatala kulübünden başka hiçbir kulüpte işlememişsiniz. Teklifler var idi yoksa özünüz istemediniz? Hem teklif olmadı hem de özüm de yani bir müddet istedim ki yani futbolla bağlı fikirlerimi, ümumiyyətlə özümün hayattaki mövqeyimi müəyyənləşdirmək için biraz yani fasilə istedim. Deyəsə həmin müddet bitib. İndi təsadüfi heç nə hesab eləmirəm. Ola bilsin bu veriliş də yerinə düşür. İndi artıq yani işləmək də çox həvəsliyəm. Belə bir təklif olarsa yani işləməyə hazırım. Darıxmısınız baş məhçi postunda olmağınızdan ötürü? Ümumiyyətlə futbolda olmaq istəyirəm. Təbii ki, deyir, o əsker deyir ki, general olmaq istəməsin. Yəni futbolda yəni məhçilik yəni əsas indi daha yaxşı görə biləcəyim işdir. Yəni indiki vəziyyətimə görə. Çünki həyata keçirmək istədiyim ideyalarım var. Əgər belə bir imkan verdilərsə, yəni sevə-sevə yəni məhçi işləmək, ümumiyyətlə futbol sferasında olmaq daha çox məhçi işləmək istəyirəm. Sizin tələbəniz olan Oruz Balaşlını Qurban Qurbanovla müqayisə etmişdiniz müsahibələrinizin birində. Amma Oruz Balaşlı ona bəslənən ümidləri doğrultmadı. Öz potensialını aça bilmədi. Bundan razısınız? Müstəqillik dövründə yəni Qurban Qurbanov yetişmiş futbolçu, müstəqillik dövründə yetişmiş futbolçular içərisində ön sıralarda gedir. İkinci bir Qurban Qurbanov olacağını gözləmirdim, amma birinci Oruc Balaşlı olacağını gözləyirdim. Bu mənada Oruc ehtimalları doğrultmadı. 61 yaşını artıq haqlamısınız. Heç futbolla bağlı kitab yazmağı düşünmüsünüz? Zaman zaman futbolla bağlı fikirlərimin içimdə qalmamağı fikri gəlir beynimə. Amma hələ ki, elə bir ciddi fikrim yoxdur ki. Amma yəni istisna olunmur ki, belə bir şey olsun. Kitab yazsanız adı nə olar? Adı nə qoyarsınız kitabı? Futbol bir həyatmış. Futbol da bir həyatmış, belə deyək. Hazırda futbol sahəsindən uzaq qalmışsınız. Darıxırsınız. 5 yaşında mən futbolu, ya topu ilk təpik vurduğum yadımdadır. Və haradasa 50 il mən demək olar ki, aktiv futbol həyatı yaşamışam. Və futbol məni ətrafa tanıdan bir vasitə kimi futbola borcluyam. Azərbaycanda futbol bu səviyyədə olmalı deyil. Bu baxımdan narazıçılığım var ki, futbolda olub nəsə bir futbolun inkişafına nəsə bir pay verə bilərəm. Təsəvvür edək ki, Şaban Şırdanov millidə baş məhçi vəzifəsini icra edir. İlk dəyişəcəyiniz şey nə olardı? Bugün millinin ən çox ehtiyacı olan onun hansı futbolu oynamasıdır. Mən burada bir haşiyə çıxım. Önəm verdiyim, əhəmiyyət verdiyim futbol 70-ci illərdən sonra oynanılan total futbolun müasir pressingli variantıdır. Hansı ki onu artıq ən çox da bu saat bəyəndiyim komanda olaraq City, Manchester City həyata keçirir. Yeri gəlmişkən qatı Guardiolayam, yəni Guardiola tərəfdarıyam. Guardiola müasir futbolun inqilabçı bir məşqçisi kimi. Qurban Qurban Azərbaycan millisinə suallı bir qədər ətraflı cavab verim. Dəvət olundu, çox sevindim. Hətta jurnalistlərin içərisində belə düşünənlər vardı, Qurban Qurban getməlidir, yığmanı düzəltmək mümkün deyil. Belə fikirləşmirdim, düzgün addım idi. Çünki Qurban Qurban özü də bilirdi ki, hara gedir. Amma Qurban Qurbanovun bir qabaqçıl təcrübəsi vardı, Qarabağ təcrübəsi vardı. Düzgün addım idi ki, həmin təcrübədən istifadə eləyib və olunurdu da. Yəni, millini formalaşdırmaq və şübhə eləmirəm ki, əgər Qurban Qurban qalıb işinə davam eləsəydi, bugün biz fərqli bir milli görəsəydik, mən buna qətiyyən şübhə eləmirəm. Və ona görə də suala daha konkret cavab verəsə olsam, kimin məhkə olmağından daha çox Azərbaycan millisini hansı futbolu oynadacaqsan, o daha vacibdir. Əgər həmin futbolu ki
Yani top daha çok sende kalacaksa Ragun gol vurmak imkanı yoktu. Prinsipiyle hareket eden bir komandanı oynatacak maçı iş başına gelene kimi Azerbaycan yıkmasından teessüfler ki bir şey gözlemeye değmez. Pep Guardiola, Jürgen Klopp yoksa Pochettino? Guardiola. Karabağ yoksa Nefçi? Karabağ. Messi yoksa Maradona? Messi. Ronaldo yoksa Eusebio? Ronaldo. Çay yoksa kofe? Yaşlı çay. WhatsApp, Facebook yoksa Instagram? WhatsApp. Ben bildiğim kadar iki kız evladınız var. Hiç arzulamışsınız ki oğul evladına sahip olum, o da benim yolumu devam eylesin. Evveler olup ama bunu kismet kimi kabul edilmişim ki yayın olmayıpsa olabilsin ki özümü uzun müddet futbolda kalmak hem de oyundan yola geldi ki oğlum yoktu özüm devam elətdim. Sonunda bizi izleyen futbol severlere, esas da Zakatalok kulübünün azarkeşlerine son sözlerimiz. Zaktalı'da futbol çok sevilir. Bugün Zaktalılı futbol severlerin en büyük arzusu Zaktalı yeniden büyük futbol görmek değil. Taşkın'dan sonra Simok Zaktalı'da çok derin bir iz bıraktı. Yani yüksek seviyede derdim ki Premier Liga'da komanda çıkış eledi. Ve azarkeşler haklıydı ki yani Zaktalan yaxşı infrastruktura malik olan bir meydan bazası var. Hatta ben derdim ki, bugün söhbət gedir ki, Tovuz, Kəpəz Premier Liga'ya layıqdır. Bazı baxımdan derdim ki, Zaktalan şəraiti daha yaxşıdır. Yaxşı mənada sevinirdim ki, bu il Premier Liga'ya çıkan komanda, çıxarılan komanda, çıxarılacak komanda, yani Zaktalı komandası olsun. Zaktalı azarkeşlerine arzu edirəm ki, en yakın zamanda, hatta yaxşı olar bu yıl, arzu elədikleri o Premier Liga'da komanda görmək istəyirlər, o arzusuna çatsınlar. Mənim futbol ideyalarımı, arzularımı həyata keçirməkdə azarkeş amili olarak mənə yeterince dəstək olublar işlədiyim müddətdə. Hamısına təşəkkürümü bildirirəm.